Allahumma salli ala Muhammad ve ali Muhammad. A'udhu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim ve bihi nestaîn innehu hayrun nasir ve mu'in. Ve sallallahu ala rasulih al-amin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Ve hakkı zehra ve ebiha ve berliha ve beniha ve sirril mustav darifiha. Allahümme sallar ala Muhammed ve ali Muhammed ve iccil ferecehum. Mutal Allah Yunus suresinin 57. ayetinde de bize müraciyette ya eyyühennas hitab ederek bu sinifin nümayendelerine ve cergesinde olanlara müəyyən mətləbləri tövsiyə eləyir. Əksində isə insanın bədbəxtçiliyin bəyan eləyir. Yəni, zahirən budur ki, insan ayənin əvvəli, əgər insanın nicat tapa biləcəyini bəyan eləyirsə, onun əksi mənası budur ki, insan nicat tapmayacaq və zəlalətdə olanlardan olacaq. Mütəala Allah bu mübarək surənin mübarək ayəsində həm Peyğəmbərin vücudun, həm onun gətirdiyi mübarək Allahın kəlamların moizə bilir. Eyni halda Peyğəmbərin yaşayışı onu görən insanlar üçün bir moizə idi. Həyat tərzi, davranışı, rəftarı, tamamı vücudu insanlarla həm söhbət olmağı, oturuşu, İnsanlar arasında yerişi, hər biri bir moizədir Peyğəmbərin həyatı. Bu mübarək ayədə Peyğəmbər Allah-u Teala insanlara buyurur ki, Ya eyyühən nas, ey insanlar, qad caətkum mov'izətun min Rabbikum və şifaun lima fissudur və hudən və rəhmətun lilmu'minin. Sadəqəllahul aliyyul azim. Bu mübarək ayə Qur'an-ı Kerim özü-özün moizə hesab eləyir. Bu ayədə deyir ki, mən yəni moizəyəm. Mən sizin üçün qorxudan və müjdə verənəm. Gərək mənim bu moizəmdən dərs alasız və ibrət götürəsiz. Qur'an özü-özü moizə hesab eləyir. Və Qur'an özün ən yaxşı İbrət götürməyə kəlam olaraq bəyan eləyir ki, Ya eyyuhənnaz, qad caətkum mov'izətun min Rabbikum. Sizin üçün Allahınızdan bir moizə gəlib və şifaun lima fissudur. Sinələrinizdən olanlara da bir şəfadır, qəlblərinizə də bir şəfadır. Və hudən və rəhmətun lilmu'minin, möminlər üçün həm rəhmət var, Həm hidayət var bu mübarək kitabda, bu mübarək Peyğəmbərin mübarək kəlamlarında. Baxın, Əhl-i Beyt əleyhümussalamdan rivayətlər hədsiz çoxdur. Məxsusən İmam Rıza əleyhissalam, İmam Sadıq əleyhissalam, Əl-əleyhissalamın özündən də Qur'anla yaşayışı olmayan insanların aqibəti barəsində çox hədislərimiz var. Ki, hər kəs Qur'andan uzaqlaşıb, hər kəs Qur'andan ayrılıb, Allahın rəhmətindən uzaq düşüb. O kəslər ki, Qur'anla əlaqələri yoxdur, Allahla əlaqələri yoxdur. O kəslərin ki, rivayətlərdə var, Qur'anla ünsiyyəti yoxdur, Allahla ibadətdə, ünsiyyətdən heç bir ləzzət ala bilməzlər. Çünki Qur'an qəlblərin şəfasıdır. Əgər bir qəlb şəfa tapmasa, xəstə qalsa, O qəlbin qəbul elədiyi bütün qidalar ona öz tamın və öz gözəlliyin bəxş eləyə bilməyəcək. Gərək bu daxil təmiz ola. Həzrət Əleyhisselam bir hədisində deyir, Qur'an qəlblərin şəfasıdır. Həzrət Peyğəmbər deyir, Qur'an qəlblərin baharıdır. Yəni, insanın qəlbi bununla dirilə bilər. Bahar rivayətlərdə yəni dirilik əlaməti, o ki, inkişaf əlaməti və çox məna, bir neçə mənaları var. Bir mənası da bahar, yəni oyanma mənası. İnsanın qəlbinin oyanışı, Həzrət Peyğəmbər buyurur,
əsas səbəb və əsas amil Qurandır. Yəni, o Quran ki, insan orada öz vəzifələrini tapar, özün tapar, şəxsiyyətin orada müəyyən eləyər, kimliyin orada müəyyən eləyər. Əksi isə öz şəxsiyyətini itirər, öz kimliyini itirər. Hər kəs ki, Quranla uzaq həyat yaşayır, Quranın əleyhinə bir mövqe tutub və Quranla ünsiyyətini kəsib bəlaları çox olar və o bəla ki, müqabilində mükafatı, əcri və dəyəri olmaz. Əksinə, o bəla ilə dünyada bir bəladır ki, ahirətdə də onun bəlasının bəlasını çəkər. Bu mübarək ayədə Peyğəmbər Allah mütəala buyurur ki, Ya əyyuhənnas qad caətkum məvizətun min rabbikum və şifaun lima fissudur. Ey insanlar, həqiqətən Allahdan, Rəbbinizdən sizə bir möizə gəlib. Bu kitab, bu qanun, bu ilahi kəlamlar və sinələrinizdə olanlara, o şey ki, sizin qəlblərinizdədir, yəni sinələrinizdədir, ürəklərinizin dərmanıdır bu Quran. Və möminlər, Allaha iman gətirənlər, biləsiniz, sizin üçün bu kitabda həm rəhmət var, həm Allahın hidayəti var. Yəni, Allahın hidayətin və rəhmətin yalnız və yalnız bu kitabdan tapa bilərsiniz. Əgər siz Qurandan ayrılsaz, əgər Allahın kitabından uzaq qalsaz, biləsiniz, Allahın rəhmətindən uzaq qalacaqsınız və Allahın hidayəti sizin üzərinizə olmayacaq. İnsan hidayətin sabit saxlamaq üçün gərək Qurandan çox ünsiyyət qura, Qurandan çox əlaqə qura, Qurandla qəlbin daim diri saxlaya. Bu qədər dünyanın alladıcı bərbəzəkləri, bu qədər dünyanın və şeytan simada olanların bu qədər əksi sözləri gərək insan qəlbinə təsir qoymasın deyə Quran qəlbin insan qəlbin diri saxlamalıdır bu dayana bilsin. Əgər bunun müqabilində insan istifadəsini düz eləyə bilməsə, mütləq şəkildə xoşbəxt ola bilməyəcək və bir qəlb ki, zay olsa, ondan daha heç bir hidayətin nişanəsi görsənə bilməz. Baxın, niyə bu ayədə qəlb məsələsindən gedir söhbət sinələrdə olan, yəni ürək məsələsin qəlb? Bu, buna xatirdir ki, insanın imanından da söhbət açanda, mütəala Allah, Hucurat surəsinin 14-cü ayəsində ki, Vələmma yədxulil imanu fi qulubikum. İman hələ onların qəlblərinə daxil olmayıb. Yəni, imanın yerləşə biləcəyi yer qəlbdir. Əgər orada özünə yer almasa, daha insan həyatında heç bir iman görsənə bilməz. Və yaxud, məsələn, Həd surəsinin elə bu həmən, Həd surəsinin 46-cı ayəsində وَلَاكِنْ تَعْمَلْ قُلُوبُ اللَّتِي فِي السُّدُورِ Onların sinələrində olan o qəlbləri kör oldu. Daha heç nəyi görmədi. Baxın, imanın və həqiqəti görməyin, görməməyin, o yerləşən yeri, o mexanizmi həmən ürəkdən gedir. Söhbət, yəni qəlbdən gedir. O sinədə olan qəlbdən gedir. Quran bu məkanı qeyd eləyir. Yəni, əlbəttə bu məkan barəsində də müxtəlif mənalar var, müxtəlif rivayətlər var, müxtəlif fəlsəfi bəhsləri var ki, bu bizim mövzumuzdan xaric olar. Biz qısasını deyirik. Quran deyir, Vəlakin təəməl qulubu lətif issudur. O sinələrdə olan qəlbləri kör oldu. Daha heç bir şeyi görə bilmədi. Və yaxud başqa deyir ki, Vələmma yədxulil imanu fi qulubikum. Onların sizin hələ qəlbinizə nə olmayıb? İman daxil olmayıb. Əlbəttə, ümid var ola. Amma hal-hazırda onların qəlbinə, sizin qəlbinizə ayə deyir, iman daxil olmuyor. Yəni, imanın yerləşə biləcəyi bir yer qəlb. Quran deyir ki, və şifa on lima fissudur. Həmən o sinələriniz ki, var, orada qəlb yerləşir, sizin imanınız orada gərək bərpa oluna. Deyir, bu Quran həmən o yerlərə şəfadır. Siz bunu bu qədər artan mənəvi xəstəliklərin müqabilində gərək oranı o Quranın möizəsi ilə doldurasınız. Quranın o kəlamları ilə doldurasınız, o Allahın mübarək sözləri ilə ora dərman eləyəsiniz. Əgər onu eləməsəz, o qəlb xəstə qalacaq. Əgər onu siz yerinə yetirməsəz, o qəlbi şeytan viran qoyacaq, onu xaraba qoyacaq. Oranı bərbad eləyəcək. Əleyhissalam Nəhcül Bəlağədə Quranla bağlı çox mühüm məsələni qeyd eləyir. Buyurur ki, وَاسْتَشْفُوهُ مِنْ أَدْوَائِكُمْ وَاسْتَعِينُ بِهِ عَلَى Əvaikum. Quranın baxın barəsində deyir ki, ondan dərdləriniz üçün dərman kimi istifadə edin. Quran bütün dərdlərinizin dərmanıdır, ondan bütün dərdlərinizə ondan şəfa tapın. Yəni, sizin bütün mənəvi dərdlərinizin dərmanı həmən Qurandır. Əgər bundan istifadə eləməsəz, mütləq zərərə uğrayacaqsınız. Və istəinu bihi aləl əvaikum.
çətinliklərinizin, müşküllərinizi Qur'anla aradan aparın. Yəni, Qur'andan kömək alın, aradan aparın. Qur'anın köməkliyi ilə bərtərəf eləyin. Qur'anın vasitəsi ilə bütün müşküllərinizi aradan aparın. Qur'anın vasitəsi ilə bütün çətinlikləri və sıxıntıları özünüzdən uzaqlaşdıra bilərsiniz. İnsan həyatında baş verən bir çox hadisələr, əgər Allahın düsturu ilə həll olmasa, mənası budur. O hadisədən başqa betər bir hadisəni insan öz başına gətirir. Hansı o cəmiyyətdir ki, Qur'anla özünün dərdinin dərmanını tapmayıb, dərdinə dərman axtardığı şeylərin özləri də belə, özləri üçün bir dərd olub. Əl-Əleyhissalamın başqa Nəhcül Bəlağada var bu sözü başqa bir yerdə ki, o deyir, mən sizi istədim dərman olam, siz mənə dərd oldunuz. Başqa ifadələrlə də əlbəttə deyir. Sizə dərman olmaq istəyənin özünə siz dərd oldunuz. Bu ifadələr, yəni mənası budur ki, siz yəni normal düşünməmişsiniz, Allahın düsturu ilə, Allahın göstərişi ilə həyat yaşamamışsa, sizə heç bir şey dərdinizə yəni dəyə bilməz. İndi bir nəfər köməyin, müşkülün, ya xəstəliyin, əl-əleyhissalam deyir ki, o mənəvi xəstəliklər ki, indi əlbəttə bizim əqidəmiz budur ki, Qur'anın elə cismi xəstəliklərdə də öz təsiri mütləqdir, işimiz yoxdur. Bu mövzu ki, ayrıca bu bəhslərdə də biz mövzumuza uyğun olaraq məhəllə şahidi qeyd edirik. Əl-əleyhissalam deyir ki, vəstəşfuhu min ədvaikum vəstə'inu bihi aləl əvaikum. Siz bütün dərdlərinizə bununla şəfa tapın, Qur'anla şəfa tapın. Vəstə'inu bihi aləl əvaikum. Bütün müşküllərinizi Qur'an vasitəsilə aradan qaldırın. İndi sən dərdinə Qur'ansız bir dərman tapsan, o dərmanların özü həyatında böyük dərd olacaq. Çətinliklərinə Qur'anın moizəsi ilə, Qur'anın göstərişi ilə əlac eləməsən, o müşküllərin aradan qaldırmaq istədiyin vasitələrin özü həyatında böyük bəlalar olacaq. Bu Qur'an, əl-əleyhissalam deyir ki, فَإِنَّ فِيهِ شِفَاءً مِنْ أَكْبَرِ الدَّارِ دَائِ فَإِنَّ فِيهِ شِفَاءً مِنْ أَكْبَرِ الدَّارِ Qur'anda böyük dərdlərin dərmanı var. Bu Qur'an çox böyük dərdlərin dərmanıdır. Hansı dərdlər? وَهُوَ الْكُفْرُ وَالنِّفَاقُ وَالْغَيُّ وَالدَّلَالُ Dəlalə. Baxın, o hansı dərddərdir? Əl-Əleyhissalam deyir ki, vəhuvəl kufr. Biri küfrün dərmanıdır Qur'an. Yalnız və yalnız Qur'anla küfrdən amanda qala bilərsən. İstəyirsən kafir yaşamayasan, insan yaşayasan, Əl-Əleyhissalam deyir ki, onun dərmanı Qur'andır. Və nifaq, kimlər Qur'anla yaşamayıb, daim nifaq yaradıblar. Münafiqin barəsində Qur'an vəd verib cəhənnəm əhlidir. Vəl-ğəyyü, azğın bir həyat yaşayır və dəlalə və yaxud da ki, məsələn, zəlalətli bir həyat yaşayır. Zəlalətin, azğınçılığın, nifaqın, küfrün dərmanı dələləyəssalam deyir Qur'an. Qur'anla bu dərdinizə əlac tapa bilərsiniz. Əgər siz Qur'anla həyatınızı qurmasaz, biləsiz küfrün qapısında da yaşayacaqsınız, nifaqın qapısında da yaşayacaqsınız, zəlalətin və azğınçılığın qapısında da yaşayacaqsınız. Bu qapılardan, bu cərgələrdən ayrılmağın bir yolu var. Yalnız və yalnız Qur'an və onun göstərişləri. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.